B1 Park Apartament tərəfindən Sumqayıt şəhərinin Dənizkənarı bulvara yaxın 4 hektar ərazini əhatə edən yaşayış binaları sizlərə sərfəli qiymətə mənzil əldə etmək təklif edir. Tez bir vaxtda təhvil verilməsi nəzərdə tutulan 2000 ədəd mənzilli 29 bloklu 24 yaşayış binası 9, 11, 12, 14, 16 və 18 mərtəbədən ibarət olacaq. Bu müasir göydənənlər Sumqayıtın Dənizkənarında öz görünüşü ilə hər kəsi heyran edən bulvarın girişində sahil küçəsində tikilir. Hər binada 34 kvadratdan başlayaraq 109 kvadrat metrə qədər olan mənzillər sakinlərin ixtiyarına veriləcək. Bununla yanaşı, müştərilərə yaşayış binalarında təmirli və təmirsiz mənzillər də təklif olunur. Ən yüksək keyfiyyətdə işlərimiz davam etdiriləcək. Hal-hazırda binanın təməli qoyulub. Bugündən sonra bizim üçün ən böyük məsuliyyətlər düşür ki, binanın tez bir vaxtda sakinlərə çatdıraq. Tikintidə işlənən materiallar Ukrayna, Rusiya, İtaliya, İspaniya materiallarından istifadə olunacaq. Binanın yaxınlığında bağlı baseynimiz olacaq. 5 mərtəbəli Sumqayıt Mall Ticarət Mərkəzi, 3000 kvadrat qaraj olunacaq binanın sakinləri üçün. Binalarda ev almaq üçün şərtlər də çox sərfəlidir. Şərtlərimiz çox sadədir. 3000 manat ilkin ödəniş, 60 ay faizsiz kredit, heç bir faiz tələb olunmur, tək şəxsiyyət vəsiqəsi ilə gəlib evləri əldə edə bilərlər. Binada uşaq bağçası, supermarket, print dükanlar, 24 saat mühafizə xidməti, 2 sərnişin, 1 yük lifti nəzərdə tutulub. Bina olan əraziyə qaz, su, işıq sistemləri, TV və internet xətləri də çəkiləcək. Məlumat üçün bildirək ki, bütün bu tikinti işləri Kənan Məhdud Məsuliyyəti Cəmiyyəti tərəfindən həyata keçiriləcək. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.